Bağmaz dostlar, Talat Tale yeni avtomobiliyle Talat, hayırlı olsun. Ay, sağ ol, sağ ol. Yeni de ele 2 yıl yarım da sürürüm bu maşını. Biz indi görürüzsə, bizim için yenidir. Xeyirli uğurlu olsun. Maşın şovda maşın kazandın, ondan sonra da... Hə, qanuna uyğun olarak bir il sürdüm həmin maşını. Sonra müəyyən dağ yerlərinə gedəndə görə mən təbiətdə dağı gəzməyi sevənəm. Fikirləşdim, biraz sündür maşını. Yəni, satdın, üstünə də pul qoydun. Satmadım, barter elədim. Onu verdim, üstündə də ödəniş elədim və bu maşını. Qiyməti nə qədərdir? Qiyməti... İndi nə bilim, dəyişib qiymətlər, bu dəqiqə demək olmaz. Hə, neçə almışdın? Elə bahalı... 65 min dollar. Maşallah da, elə bahalı deyir, demirsən, amma bahalıdır da. Can sağlığına sürəsən. Sağ ol, sağ ol. Hələlik.